məni dövüb polis əməkdaşlar döydürən insan yalnız zavod müdürü Şakirdir. Yəni o Şakir bu qədərmi pulla hər bir şey həll eləyə bilirdisə, bu torpağı pulla polislərə verib rüşvət təklif eləyib, qaziləri döydürüb ala bilirdisə, elə döyüşdə olarkən niyə bu qədər anan göz yaşlı qaldı ki, elə torpağı da pulla alardılar da ermənilərin əlindən. Belə çıxır ki, onda bu da buranı zəbt edirsə, bu da ermənilərdən nə fərqi var? Füzuli Cəbrayıl Qubadlı rayonu döyüşlərində iştirak eləmişəm. Qubadlı rayonunda döyüşdə iştirak edərkən yaralanmışam, sol çiynlə qəlpə və baş beyin travması almışam. Mən özüm döyüşə getməmişdən əvvəl yəni mülküdə bərbərliklə məşğul olurdum, yəni sənətim boydu. Döyüşə getdikdən sonra salonların falan hamısı üst-üst arenda yığıldı, batdı deyə döyüşdən mən qayıdan sonra çox yerə məcidlədim, arenda salonlar işlətdim, yəni o cəhətlə bağlı koronavirus sabah alınmırdı, ayında ödənmək üçün bizim məhəlləmizdə qapımızın ağzına yerləşən bir boş ərazi vardı yəni. Orada Binəqədi rayon icra hakimiyyətində Səməndər müəllim vardı, şintircə baxır. Ondan icazə aldım, yaxınlaşdım ki, burada mən özümə balaca bir otaqlı ev, bir də ki, bərbərxana yəni işləmək üçün işləməyəm hal-hazırda, özümə salon tikim. O da mənə köməkləyəcəyini bildirdi, hələ daş barəsində də zat dedi ki, köməkləyəcəm. Nəsə, mən gəldim, yoldaşımın qızıllarını satdım, yəni pul vəziyyət pis olduğundan. Maşınla orada daş töktüm, qum töktüm, başladım orada bərbərxana fəaliyyətini göstərməyə, yəni tikintini aparmağa. Tikinti demək olar ki, tam hazır olmağa az qalmışdı ki, bizdə zavod vardı burada çıxışda. Şakir müəllim işlədir o zavodu, yəni işləməyən bağlı bir zavoddur. Sadəcə əvvəldən oranı zəbt eləmişdi, ora söküldüyü üçün yenidən yenə ora, mənim olan ərazini zəbt eləmək istəyir. O da ki, polislərə rüşvət verərək meynəm necə olaraq mı mənə verən Binəqədi icra hakimiyyəti icazə verdiyi yeri təzədən mənim üstümə gələrək söhdülər oranı polislərlə birlikdə. Sözüntüdə də ki, polislər məni, yoldaşımı, atamı, necə deyim, çox qəddarcasına apardılar, yəni döyə-döyə mən xəsarətlər yetirdilər. İndi üstündən bir keçin yox, xəsarətlər yoxdur, amma kağızda, şəkildə hamısı vardı, yəni sizə onları da təqdim edəcəm, baxarsınız. Yəni, apardılar bizi 40-cı polis bölməsi, Binəqədirənin 40-cı polis bölməsinə. Ora apardılar, bizi orada 4-5 saat saxladılar, ərzə aldılar, səzdən buraxdılar. Yəni tikintidə də olunan bütün necə deyim, çəkdiyim xərcləri falan hamısını özləri polislər söküb nə var yığıb apardılar. Yəni bugünkü gündə mən çox yerə məktub yazdım, yəni belə deyək, Cənab Vilayət Eyvazovada, baş prokuror Kərəm müəllimə də çox yerə ərizələr yazmışam, yəni deyə bunlar sənədləri də hamısı vardı burada. Yəni. Vilayət Eyvazova, Kərəm müəllim, hamısına məktublar göndərmişəm, sadəcə baxılmır. Onsuz yəni, bunların hamısı boş-boşuna yazılır, belə deyək.